bu aydan etibarən minimum pensiya məbləğinin 200 manata çatdırılması pensiyaya çıxmaq üçün tələb edilən minimum pensiya kapitalına təsir göstərir. Mövcud qaydalara əsasən, pensiyaya çıxmaq üçün vətəndaşın hesabında minimum 28.800 manat vəsait olmalıdır. Yaxud da vətəndaşın 25 il siğorta stajı olmalıdır. Dövlət Sosial Müdafiə Fondunun şöbə müdürü Eyvaz İsmailov bildirib ki, nəzərdə tutulan meyarlardan birinin olmaması vətəndaşın pensiya almayacağı anlamına gəlmir. Eyvaz İsmailov qeyd edib ki, ildən ilə pensiya təminatı sahəsində islahatlar həyata keçirilir. Sistem daha da təkmilləşdirilir. Nəticədə bir sıra amillər nəzərə alınıb. Minimum pensiya məbləği artdıqca, tələb edilən minimal pensiya kapitalı da avtomatik artır. Bəzi ekspertlər hesab edir ki, gələcəkdə minimum pensiya məbləği 200 manat deyil, 3 manat olsa, o zaman tələb edilən minimum pensiya kapitalı 43.200 manat olacaq. Bu isə gələcəkdə pensiya təyinatında problemlərə səbəb ola bilər. Ona görə də pensiya kapitalının bir hissəsinin dövlət tərəfindən maliyyələşdirilməsi təklif edilir. Dövlət Sosial Müdafiə Fondunun şöbə müdürü bildirib ki, mövcud qanunvericilik hələ ki, pensiya sığorta olunanları əhatə edir. Eyvaz İsmailov əlavə edib ki, ildən ilə pensiya islahatlarının davam etdiyini nəzərə alsaq, ehtiyac olarsa bu məsələyə də baxıla bilər.